Hamımızın dəyərli izləyiciləri, bu gün sizə Masazır qəsəbəsindən yeni məktəbin yaxınlığında yerləşən 3 sot torpaq sahəsindən inşa olunmuş 2 mərtəbə, 4 otaq həyəti evlə tanış edirəm. Görürsünüz bu hissənin hər biri evimizin həyətinə daxildir, evin giriş dərvazəsi ordadır. Evimizin belə bir möhtəşəm xarici görünüşü var. Evimizin qiyməti çox münasibdir. Onu da qeyd edim ki, bu ərazidə torpağın sotu 10.000 manatdır. 30000 manat təxminən torpaq eləyir. Evimiz 2 mərtəbə, 4 otaqdan ibarətdir. Evin qiymətini videonun irəliləyən dəqiqələrində sizinlə bölüşəcəm. Gördüyünüz kimi bu evin belə bir həyəti var. Ümumilikdə 3 sot torpaq sahəsindən inşa olunub. Qiyməti isə çox münasibdir evin yerləşdiyi ərazidə qaz, su, işıq fəsiləssi olaraq ötürülür. Kanalizasiya mərkəzi kanalizasiya sistemidir. Yandır bir ərazidə yerləşdiyi üçün bu ərazidə qətiyən nəmişlik yoxdur. Gördüyünüz bu evin giriş dərvasasıdır. Bu hissəyə rahatlıqla 3-4 maşın daxil ola bilər. Ondan əlavə bu hissəyə də maşının salmaq mümkündür. Suyun axmı üçün trap nəzərdə tutulub. Evimiz tam keyfiyyətlə inşa olunmuş bir evdir. Dərəndən aşağı qiymətə satışdadır. İstədən də çəkib göstərim. Evin xarici görünüşün. Evin arxa hissəsində də evə aid torpaq sahəsi var. O hissəni də çəkib göstərəcəm. Bu hissənə qədər va dirəklə mümkündür. Qətiyən nəmişlik yoxdur. Bəsə evin arxasından da belə bir yer nəzərdə tutub gələcəkdə bu hissəndə müxtəlif meyvə ağacları da əkə bilərsiz. bizdə komiz quraşdırmaq üçün yerin nəzərə tutub. Evin xarici görünüşünü bir daha sizlərə təqdim edirəm. Belə bir möhtəşəm xarici görünüşü var. Evin ilkin qiyməti 78.000 manatdır. Real alıcılara endirimdə nəzər tutub, yəni endirim mümkündür. Daxil olaraq evin içərisi ilə sizi danış edim. Hal-hazırda 1-ci mərtəbənin giriş dəhlizindəyik. Sağda 2-ci mərtəbəyə qalxan pilləkənlarımız yerləşir. Sol hissədə edin, geniş, evin bir evçiş qonaq otağı nəzərə tutub. Evin qonaq otağının pəncərəsi evin öskərinə baxır. Pəncərələr gördüyünüz kimi şəbəkə ilə yığılıb ki, bu da ona xüsusi gözəllik verir. Həqiqətən evin qiymətinə münasibdir. 3 sot torpaq sahəsində inşa olunub. Bu hissədə evin mətbəxi yerləşir. Evin mətbəxinin pəncərəsi evin arxa hissəsindəki həyətə baxır. Bu isə evin öz həyətidir. Bu hissədə isə evin birinci məktəbəsini Tamən zəli yerləşir. Pəkanın altındakı sahə belə bir kladovka üçün yer nəzərdə tutulub. Evimiz yeni məktəbin, bağçanın yaxınlığındadır. Ara supermarketə yaxın bir məsafədədir. Yəni bu ərazidə yaşayış üçün bütün İŞ obyektləri hər biri mövcuddur. İndi isə qalxaq ikinci mərtəbə ilə sizə tanış edeyim. 2-ci mərtəbəmizin dəhlizidir. Belə bir dəhlizi var. Şəkan və qalxan kimi sağda sanuzel yerləşir. Bu sida yataq otaqlarımızdan biri. 2-ci mərtəbəmizdə 3 yataq otağı mövcuddur. Evimiz hündür bir əraziyə yerləşir. Yəni nəmiş diqqəti yoxdur. Bu səbəbdən digər yataq otağımız gördüyünüz kimi otaqların hər biri narahat geniş ölçüdə nəzərdə tutulub. səhibə bir dətski ki kiçik otaq nəzərdə tutub. Bu otaqdan balkona çıxış da mövcuddur. Görə bilirsiz. Evimizin balkonu var. Nihayətən bu sənə çəkim. Yəni evimizin həyəti 3 sot torpaq sahəsində inşa olunub. Dəyərliz izləyicilər, bu evlə maraqlanmaq istəyən şəxslər telefon nömrəmizə əlaqə saxlaya bilərlər. Telefon nömrəmizi xatırladaq: 070 653 8353. Videomuzu izləyib kanala abunə olun, çəki paylaşılan videolardan ilk sizə xəbəriniz olsun. Təşəkkürlər.